Akşamın xeyri Azərbaycan, xoş gördük hər birinizi. Və mən dəniz aparıcınız İbrahim Azəri həftə içi 6 gün dayanmaq, durmaq demədən qarşınızda olur saat 19:00-da. Belə bir məsəl var, deyir, uzun-uzun mənasız ömür yaşamaqdansa, qısa yaşa, amma mənalı yaşa. Biz də bu qısa saat ərzində, 2 saat ərzində çalışırıq ki, mənalı bir veriliş təqdim eləyək. Ömrümüz də inşallah uzun olsa da, olmasa da mənalı ömür keçirərik inşallah. Qarşınızda! Qarşınızda nəğməli dünyadır dostlar, sevimli ansambulla. Ramin, xoş gəldin. Xoşbəxt olsun balan. İnşallah ki, toyda da dedim, burada da deyirəm, sağ əlin bütün o valideynlərin, övlad toyu görməyən valideynlərin başına inşallah. Amin inşallah. Ramin'in kızının da toyunda iştirak elədik. Möhtəşəm bir toydu. Bütün ansambul oradaydı və Azərbaycanımızın sayılan, seçilən simaları da oradaydı. Şamaxı əhli. Hamısı maşallah da bir 700-800 qonağım var idi. Mən işitdiyimə görə bir 400-ü gəldi, oturdu, yeyib içdi, pulunu saldı, getdi, sonra da 400 oturdu. Elə olub, hə? Maşallah, xoşbəxt olsun, əsas xoşbəxtçilikdir. Bugün xoşbəxt olan müğənnilərim də var, qonaqlarım da var. Həm şəxsi həyatlarında xoşbəxtlər, həm də ki, sənətdə xoşbəxtlər. Bilmirəm, sənətdə, şəxsi həyatda xoşbəxt olmayan var ya yox, amma mənim gördüklərim ona imkan verir ki, bunlar hamısı xoşbəxtdir. Birazdan dəvət eləyəcəm öz ifaları ilə, amma hal-hazırda danışacağım, söhbət eləyəcəyim Rəhman Cəbrayıllıdır. Rəhman, xoş gördük, qardaş. Çox sağ ol, İbrahim bəy. Axşamın xeyir olsun. Hər vaxt xeyir olsun. Bütün ekran qarşısında əyləşən tamaşaçılarımızın axşamı xeyir olsun. Allah xalqımızı, millətimizi var eləsin. Çox sağ ol, var ol. İşlərinizə də, Rəhman. Diqqətiniz üçün. Hər şey yaxşıdır, şükür Allaha. Hər şey öz axarında gedir. Rəhman bu yaxınlarda bizim verilişdə qonaq qismində olacaq. Rəhmana da verəcəyim, soruşacağım. Bu sənətlə bağlı suallar çoxdur. Çünki Rəhman da o danışmağa haqqı olan qarmon ifaçısıdır. Ona görə də istəyərdim ki, elə haqqın varsa sən də bir qonaq qismində danışasan. İnşallah. Allah sizi var eləsin. Mən həmişə Dünya TV rəhbərliyini təşəkkürümü bildirirəm. Kollektivə təşəkkürümü bildirirəm. Bizim əziyyətimizi çəkən kameraman qardaşlarımız var olsun, müşfiq qardaşımız var olsun. Yenə təşəkkürümü bildirəm sizə, bizə bu şərait yaratdığınız üçün. Allah razı olsun, hər şey yaxşıdır, gözəldir. Yəni... Onda başlayaq ansambul təqdim eləyək. Qarmonda Rəhman Cəbrayıllı. Klavişdə Ruslan. Nağarada Cavad. Və zərb alətlərində Ramin. Gitarada Tural. Sən də mənə təqdim elə. Elə də. Toyda özü şov göstərir. Yox, yadırqamış əm. Sən altı bazarı mənə yanıma gəlirdin, nə oldu? Məhərəm niyə çüşdə? Məhərişimiz də yandı. Hə, başlayaq. 1, 2, 3, başlayaq, Ruslan. Nəğməli dünyanın aparıcısı İbrahim Azəri. Bəli, İbrahim Azəri. Adımı çox demə, gözləyər. Həh, dəvət eləyək qonaqları. İlk olaraq, iki xanım, birinci xanımı dəvət eləyək, bir bəy, daha sonra növbəti xanım qonağımız. Dəvət eləyək. Bacısı bizim Dünya Televiziyasında birlikdə verilişin aparıcısıdır. Həm jurnalistdir, bacısını qoyaq bir kənara, özündən danışaq. Özü də yaxşı ifaçıdır. Oxuyur, oynuyor, səsini göstərir, özün göstərir və bu sənətdə xoşbəxt olan xanım ifaçılardandır. Yəni, şəxsi həyatında ailəsi var, oğlu var, övladı var və bu sənətdə də oxuyur,
İnşallah ki oxuyursa sənətdə də bir dəyərini, qiymətini tez bir zamanda alar. Dəvət eləyək elə öz ifası ilə gəlsin. Yaqut Nəriman gəlir dostlar. Xoş gəldin Yaqut xanım. Çox sağ olun, təşəkkür edirəm. Mən də sizi salamlayıram İbrahim bəy. Bütün musiqiçilərimizi salamlayıram. Televiziya qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayıram. Gününüz uğurlu olsun. Görsən,
dekor dəyişdik. Super, əla. Dizayn dəyişdik. Çox qəşəngdir. Saç düzümüzü də dəyişdi, hə? Dəyişdim də. Yox, bilirsiniz necədir. Neçə ildə o, belə saxlamışsan? Yox, indi dəyişmişəm. Biraz uzatdı onu. Yox, uzun istəmirəm. Niyə? Yaraşmır ona görə. Heyf deyil, uzun. Qəşəngdir. Gəl otur. Çox sağ olun, çox sağ olun, minnətdaram. Keyfi salvız. Allaha çox şükür, yaxşılıqdır. Min şükür Allaha. Pazar tikdirmisiniz yoxsa almışsınız? Yox, almışam, hazır almışam. Neçə almışsınız? Qiymətini sonra deyərəm. Yox, indi deyin də, belə neçə. Ümumiyyətlə, geyimlərə nə qədər pul xərcləyirsiniz? Axır vaxtlar, yəni mən sizə qeyd edim ki, ancaq uzun paltarlara, geyimlərə sinif edir. Kilo almağınızla bağlıdır, yox, mən kilolu deyiləm, mən normalam, şükür Allaha. Yəni, öz kilomuna razıyam. Nəsə, səhnə uzun sevir də, qısa qeyim, nə bilim. Ha, həm də axşam verişinə gələndə gərək uzun geyinəsən. Sizin verişə mən həmişə asobu geyinmişəm. Ha, xüsusi, asobu yox. Hə, asobu, üzr istəyirəm, ruski yazışın olduğum üçün. Ruslinə təhsil almışsınız? Xeyr. Övladınız necədir? Çox sağ ol, yaxşıdır. Sizin... Ad nədir? Bünyamin. Bünyamin? Bəli. Kimin adını qoymuşsunuz? Yusuf, o, yəni, hardan... Yusuf Peyğəmbərin qardaşı. Hə, yəni qohma əqrabada, nə müqayənətədə. Yusuf Peyğəmbərin oğlunun adıdır. Hə, ona görə qoymuşsunuz. Neçə yaşı var? 8 yaşı oldu. İkinci sinifdədir? Yox, üçdə. Üçdə, maşallah olsun. Çox sağ ol, Allah sizinkiləri saxlasın. O kinonu açığı mən çox izləyirdim, çox sevirdim də. Yəni, üzr istəyirəm, böylərdən əhd eləmişdim ki, yəni evladım olarsa Bünyamin qoyacam adım. Yaqut adın mənası nədir? Yaqut, qaş. Qaş, ən bahalı qaş. Bəli. İndi siz ən bahalı müğənnisiniz yoxsa yox? İbrahim bəy, Allahın bu gününə çox şükür, mən yerimdən razıyam, min şükür Allaha. Qoylarınız da var. Şükür Allaha. Siz bilirsiniz ki, mən bir günüm boş deyil də, özünüz bilirsiniz. Çox sağ olun. Yox, mən səndən işləmirəm, aradan bilim. Yəni, əlaqə saxlayırıq da, siz dinlə məni efirə dəvət edəndə, mən dedim ki, toydayam. Hə, dinlə biziz. Əlaqə saxlayarıq. Əlaqə saxladığına halal olsun. Bəli, çox sağ olun. Təşəkkür edirəm sənə. Siz sağ olun. Növbəti qonağımızı dəvət edəcəm. Növbəti qonağımızsa yaxşı səsi var. Bəy ifaçımızdır. Yaxşı mahnılar oxuyur, həm muğam oxuyur, həm Azərbaycan estradasını oxuyur, həm türk estradasını oxuyur və bir çox mahnıları da elə həqiqətən oxuyur, elə belə yox. Dəvət elə elə öz ifası ilə gəlsin. Vüqar Rüstəmov gəlir dostlar. Thank you.
Qar Rüstəmov, xoş gəldin qardaş. Axşamın xeyir olsun. Axşamınız xeyir olsun. Necəsən abi Qar? Sağ ol, çox sağ ol İbrahim. Təşəkkür edirəm, var ol. Salamlayıram mən də tamaşaçılarımızı, dəyərli musiqiçi dostlarımızı salamlayıram. Yeni studiyada xeyirli uğurlu olsun. Yeni mövsüm ümumiyyətlə xeyirli uğurlu olsun. Təşəkkür edirəm. Vüqar, ustadın bilirəm kimdir, amma bu türk repertuarlarını oxumaqda ustadlığı kim eləyib sənə? Yoxsa özün ancaq... Ustadım, özün bilirsən, Teyyub Aslanovdur, Respublikamızın xalq artisti, çox dəyərli, gözəl insan. Buradan salamlayıram ifri vasitəsilə. Türk mahnılarında heç bir ustadım olmuyor. Belə uşaqlıqdan özüm dinləyə-dinləyə, özüm-özümü təkmilləşdirib... Amma... YouTube'da kulağa asırsan İbrahim Tatlıses'in repertuarını. Ha, tabii ki o yani onları dinleyip necə deyim bəhrələnmişik. İbrahim Tatlıses olsun. Mən gözləyirdim sən Türkiyə getmişdin. Orada İbrahim Tatlıses'in bir görüşüvi gözləyirdim. Almadı deyəsən. Yo, İbrahim Tatlıses'in görüşmək üçün getməmişdim. Yo, ümumiyyətlə də. Qismət olmadı amma inşallah olacaq. Yanvar ayında elə bir plan var ki inşallah. Orada bir onda, veriliş olmalı, dəvət eləyəcəklər elə o veriliş vasitəsilə də ola bilsin. Görüşdük. Görüşdük. Onda belə deyək də, sənin bu İbrahim Tatlıses'in mahnılarında, türk repertuarında belə profesional, mühtəşəm oxumağının səbəbkarı İbrahim Tatlıses olub. Bəli. Ustadın deyə odur. Demək olar, bəli. Onda bir dənə İbrahim Tatlıses'dən mənim ən sevdiyim mahnıdır, usta mahnısı. Usta. Aha, qısa olaraq bizim üçün oxu. Elveda gençliğim, elveda derde. Perdeler kapandı, ömür sahnemde. Vakit kaldı artık bana müsaaden. Hakkını helal et, helal et usta. Vakit kaldı artık bana müsaaden. Hakkını helal et, helal et usta. Vüqar Rüstəmov idi. Vüqarla da bugün söhbətlərimiz bol olacaq, canlı ifalar olacaq. Amma növbəti qonağımız da dəvət edir, daha sonra başlayarıq. Növbəti qonağımız aktrisadır. Azərbaycan filmlərində rol alıb və görmüşsünüz. İndi də bilmirəm, deyəsən, aktrisalıq yarıda dayanıb, bilmirəm, davam edir. Müğənnilik fəaliyyəti də var. Danışacaq bunlar haqqında. Elə dəvət edir. Nəğməli Dünyada, Dünya Televiziyasında mən veriliş aparandan ilk dəfə olub, amma başqa bir televiziyada bir neçə dəfə biz verilişlərdə görüşmüşük. Günay xanımı dəvət edəcəm, aktrisa Günay xanım, xoş gəldiniz. Xoş gördük, yeni mövsümümüz də xeyirli olsun. Aktrisalıq davam eləyir, amma paralel olaraq artıq istəyirəm ki, ifaçılıq fəaliyyətini də yəni, nümayiş edirəm. Əyləş görüm orada. Niyə ifaçılığa başlamaq istədin? Aktrisaların çoxsa hal-hazırda müğənni kimi fəaliyyətə başlayıb artıq. Mənim əslində uşaqlıqdan, düzdür hamı deyir bunu, amma yəni uşaqlıqdan həqiqətən də məndə musiqi təhsili var, muğam təhsili var. Kimdən təhsil almışsın? Mən Xırdalanda Qasım müəllimdən almışam ilk muğam təhsilimi. Ondan sonra Elşən Həmidovdan vokal dərs almışam. Daha sonra çəkilişlərin birində Təyyar Bayramov görmüşdü, Asesionalıya dəvət eləmişdi. Düzdür, biraz yarımçıq qaldı, amma bir müddət Təyyar müəllimdən də dərs aldım. Yəni ki, bu, musiqi təhsilim var. Sadəcə mən daha çox aktrisalığa yönəlmişdim deyə biraz boş buraxmışdım sanki bu. Sən televiziyalarımızın birində də çalışırdın, orada da fəaliyyətini dayandırdın.
Yoxsa da gedir o fayda? Ümumiyyətlə, mən düşünürəm ki, həm dünyada, həm də Azərbaycanda incəsənət adamları, incəsənət nümayəndələri, aktrisalar, müğənnilər və yaxud da aparıcılar paralel olaraq bir neçə işi birlikdə görə bilirlər. Ona görə, yəni mən də bu sahədə olduğuma görə, yəni həm aktrisalıq fəaliyyətimi, həm də müğənnili fəaliyyətini, həm içində televiziya olsun, yəni paralel şəkildə aparmağa çalışırdım. O davam edir o televiziyada işte. Xeyr, hal-hazırda davam eləmir. Sadəcə, bəli, indi daha çox yönəlmişəm ifaçılığa inşallah. Sən də Türkiyəyə getmişdin, nə yaxşı getmişdin Türkiyəyə? Mən Türkiyəyə getmişdim təhsil almaq üçün. Nə təhsili? Aktyorluqla bağlı təhsilimi. Yəni burada almışdım təbii ki, orada da aldım və orada hətta mən dizilərdə, reklamlarda filan da oynadım. Sadəcə, hə, çəkildim. Amma ki bizdə biraz bilirsiniz də Azərbaycan mentaliteti, ailə falan şey dedi ki, sən təhsilin bitib artıq, yəni orada qalma. Orada qalma. Geri dön Azərbaycana qayıt. Bir türk oğlan götürər, qaçırar. Yəni ki bunları nəzərə alaraq mən də geri döndüm və ailə qurmamısınız hələ? Hələ yox, hələ o vaxt qurmadım. Subaylıq sultanlıqda. Hə, subaylıq sultanlıqdı. Bilmirəm, bəlkə də elədir. Qismət deyil də hələ ki yəqin. 29. Amma artıq vaxtdır. Yaqub xanım, siz ailə quranda neçə yaşınız var idi? Mənim 21. 21. Artıq neçə yaşınız var? 35 var? Yox, bir 95. Olar da. 30. 30? Sən məndən balacasan, Yaqub. Doğrudan. Saçlarımıza bax da, saçın ağarıbsa. Sən rəng qoymusan da. Mən rəng qoymuram. Öz rəngidir. Doğrudan 30 yaşın var, Yaqub. Bəli. 21, diyorsan 21 yaşında ailə qurub, bugün 8 yaşında oğlu var. Qismətdir də, yəni mənə hələ ki qismət olmayıb. Yəni. Ya qapınızı bir döyən yoxdur ki, ay ana, ay ata, bu xanımı biz elçisi gəlmişik. Qapını döyən var, yəni gərək iki könül bir olsun da, bir olmayandan sonra ha döysünlər qapını. Ya, yəni, üzr istəyirəm, çox da sayma da, 29, bir də gördün 39 oldu, sayma, birini gözün tutdu, get. Yəqin imkanlı bir şəxs. Yox, imkanlı, mən deyərdim ki, İbrahim bəy, valla imkana zada baxmır. Yəni əl-ələ versələr, deyir, el bir olsa, dağ oynadar yerindən. Yəni, əl-ələ versə, bugünkü gündə nə lazımdır? Bir tikə, bir qismət çörək. Bir dənə də evin oldu. Bəs bir balaca evin, dam daxman oldu. Üstünə yağış yağmasın, xoşbəxtçilik olsun. Onda sən soğan çörəklə razılaşan adamsan, hə? Necə? Soğan çörəklə razılaşan. Əlbəttə ki, niyə də yox. Doğrudan. Valla, soğan yemirəm, çörəyi yavan yeyərəm, eyb yox. Yəni, razısan da, yəni, o belə bir məsələ. Çörək də kökəlir də məsələ odur. Yox, mən sizin sualınıza cavab vermək istəyirəm. Yəni, mənim üçün maddi vəziyyət falan o qədər də önəmli deyildi. Əsas anlayış məsələsidir. Yəni, o məni, mən də onu anlaya bilim. O da biraz çətin olur. Əslində, sizə nə xoş ki, yəni, gözəl ailəviz var, maşallah. Yəni, Azərbaycanda biraz aktrisalıqla və yaxud da ki, hə, Vüqar bəy, bir ailəli, ailə bəlkə, mən də ailəliyəm, amma Vüqar, sən həyat yoldaşın incəsənət adamı deyil, düzdür. İndi bizdə incəsənət adamıdır. Sən də ümumiyyətlə incəsənət adamı olmayan bir xanım, siz də bir bəy olaraq incəsənət adamısınız. Sevilirsiniz, qız fanatları var, gedirsiniz o ölkə, bu ölkə, kimsə görür, şəkil. Qısqanclıq çox olur yoxsa yox? Olur da qısqanclıq olmayan ailədə, yəni sevgi, hörmət olmaz. Normal bir şeydir. Əndazəni aşmamaq şərtindən normaldır. Yəni düşünürəm ki, bu nəinki incəsənət adamı, adi bir müəllim olsun, həkim olsun, mühəndis olsun, sənətdən asılı... Ən çox o gözə girmək söhbəti var. Gözə girənlər bu müğənnilərdir, aparıcılardır, musiqiçilərdir. Biraz bəli, format etibarilə müğənnilərdə biraz daha çox qısqançılıq daha çox olur gibi görsənir tüşlər demiş. Ancaq əndazə, yəni əndazəni aşmamaq şərtindən normaldır. İş saati ilə bağlıdır həm də məncə. Çünki normal deyək ki, müəllim, nə bilim, həkim saat 5-də, 6-da evdə olur, amma müğənni, aktyor, aktrisa gecə saatlarına qədər işləyə bilirdi. Adam 6 saat səsini satırır. Yəni iş saatına görə də gec gəlir, həyat yoldaşı da deyir ki, bu vaxtlardasan. İndi sən düşünmürsən ki, sən həyat yoldaşını deyirsən bu vaxtlardasan. Elə deyənə getməyəcəm də, əvvəlcədən biləcəm fikrini. Ha, siz qrup şəklində də fəaliyyət göstərirsiniz deyəsən. Hə, hələ ki, bəli. İki qız nəsələ bir şey. Hə, Yaqut xanım, nəsə deyir? Mən deməzdim. İlk öncə dedi ki, yəni deyəcək bu saatda nə inirsən. Əvvəla o sizi alanda, yəni biləcək ki, siz ifaçısınız. Biləcək ki, 6-dan sonra məclisiniz başlayır, sonra siz proqramlarda olursunuz, tədbirlərdə, rayonlarda olursunuz. Yəni bu anlayışı o qəbul edib sizə təklif eləməlidir. Yoxsa evlənəndən, ailə qurandan sonra niyə desin ki, bu vaxt haradasan o vaxt? Elə qabaqcadan sən güvənc, güvənirsə, güvən, sizə düzdür. Qarşı o güvən varsa, heç vaxt o soruşmaz. Əlbəttə. Və belə də ki, aldınsa,
belə istəmirsən gec gəlsin, get yanında da. Bəli. Prodüser lazım deyil, özün get də. Diskini, nə bilim, nəsə qoy, mikrofonunu gətir. Hə, başlayacaq, bugün sizdən rubrikalarımız olacaq. Deməli, mahnıları tap rubrikasıdır ki, mən sizə sözlər verəcəm. Orada mahnılarda, bəndlərdə, o hər bənd sözlərdən biz hərflər çıxartmışıq. Onların yerini doldurub mahnıları tamamlayacaqsınız. Yaqut xanım, Vüqar bəy, sözlərin mənasını aktris olaraq, indi siz İncəsənət Universitetini bitirmişsiniz də, yoxsa sizin... Rəssam Akademiyası Sənətşünaslıq Fakültəsini bitirmişəm, amma universitetin ikinci kursundan etibarən teatrda aktrisa kimi fəaliyyət göstərmişəm. Sözlərin mənasını sizdən soruşacağım ki, Azərbaycanda ən çox istifadə olunan, bəzən də istifadə olunmayan, amma sırf Azərbaycan dili olan o sözlərin mənasını siz deyəcəksiniz. Dosta zəng var ki, Yaqut xanım sizdən zəng eləyəcək. Dostunuza zəng kömək istəyəcəksiniz. Mən deyəcəm. Dosta zəng eləyəcəksiniz. Bir dənə üzr istəyirəm, Əlim Mürəliyev demin o bu vaxtlar. Yox, Əlim Mürəliyevi zəng eləməyəcək. Şəlalə xanımdan necədir vəziyyət? Əla, super. Doğma bacı. Yola gedirsiniz? Əlbəttə ki. Baldızlıq eləyiriz Şəlalə. İbrahim bəy, mən deyərdim ki, Şəlalə mənim həyatda ikinci anamdır da. Yəni, bioloji anam. Sizdən böyüdür də o. Bəli, məndən böyüdür, amma o mənə həqiqətən ana əvəzidir. Anam evdədir, o çöldə anam Şəlalədir, evdə də öz anam var da. Yox, baldızlıq eləyə bilir məsələn, həyat yoldaşınızın üstündə. Xeyr, onun elə xasiyyəti yoxdur. Niyə, baldız olmalıdır da o ki, kişiyə yerin bildirsin, hərdən bacın üstündə çımxıranda. Necə, bacım mənim üstümə qışqırır. Yox, yox, yoldaşınızın. Yox, yox, yox. Bəs siz baldızlıq eləmisiniz? Şəhər xanımın ailəsində? Yox, yox, yox. Eləməmişsiniz. Bizdə elə xəsiyyət yoxdur. Yəni, heç kim heç kimin ailəsinə qarışmır, ailəsinə, ailə işinə. Çünki artıq biz müstəqil ailəyik, ağlımız başımızda, bizə kim ağıl qoyacaq ki, ya da biz kiməsə ağıl qoymağa ixtiyarımız yoxdur. Xanımların hər ikisindən soruşacaq, amma sonra Vüqar bəyin ayrıca sualı var. Elə bir yer var ki, ora getmək istəmirsiniz və o getdiyiniz məkan, yer sizi kövrəldir, nələrsə xatirələr yada düşür. Hə, Günay xanım, var ya? İstanbul. Niyə? Orada nə xatirələriniz var? Yəni, orada təhsil almışam, vaxt keçirtmişam, bir il yaşamışam orada. İndi belə hərdən ağlıma gəlir orada getdiyim hansı küçə, yaşadığım məhəllə. İndi bir il yaşamaqla siz onun... Yox, yəni bir... Məsələn, mən sizə bir söz deyim, üzr istəyirəm. Özləm var, türklər demişkən də bir darıxma... Bir özəlim var orada demək ki. Necə? Bir özəlim var da, orada nəsə bir xatirəm var. Özəl olaraq bir şey yoxdur. Yəni, əgər mən orada yaşamışamsa, təhsil almışamsa, yəni mənim orada az da olsa bir xatirəm var da. Bax, mənim əvvəllər indi olmurdu. Çünki Dünya Televiziyasında işləyəndən sonra Sumqayıta tez-tez gəldim, getdim deyə, artıq onu mən öyrəşdirdim özümə. Mən Sumqayıtda böyümüşəm deyə. Bizim məhlə vardı, uşaqlar bilir. Mən hər o məhlənin yanından keçəndə girib öz uşaqlıqda böyüdüyüm. Orada oynamışam, orada mənim xatirələm. 17-ci kvartalda yaşamışam mən. 10 nömrəli məktəbdə oxumuşam. Hər dəfə məktəbimizin yanından gedirdim, keçirdim. Xatirəm qalıb uşaqlıq xatirələrim. Orada istədiyim qızla da olub, bax, ona görə də. İndi siz söhbət ora gətirmək istəyirsiniz, amma məsələ ondadır ki, mən orada ilk dəfə tək başına yaşamağı, tək ayaq üstə durmağı öyrənmişəm də, yəni ailəmdən kənar yaşamışam deyə, orada gəzdiyim hər küçə, getdiyim, nə bilim, hər bir restoran, kafe belə, indi həmin yerləri xatırlaya bilirəm. Çünki o hisslər qalıb hələ də məndə. Sizə İstanbul, bəs Yaqut xanım sizdə? Məndə deyərdim ki, yəni uşaq vaxtından biz əvvəl Rayzin, küçəsində yaşayırdıq da. Bakıxanovda? Bəli, Bakıxanovda yaşamışıq. Yəni, oranı keçəndə hər dəfə kövrəlirəm. Nələr yada düşür? Yəni, uşaqlığım, sonra... Neçə yaşına kimi qalmışsınız orada? Orada xeyli vaxt qaldıq. Uşaqlığım orada keçib də, yəni. Rəhmə, sənin uşaqlığın orada keçib? Cəbrailda yoxsa... Yoxsa sən Babək prospektində böyümüşsən elə? Mən bu... Elə deyim də, bu məcburi köçkünlük olanda Sabrabata gəlmişik, Sabrabata, Şəhliyar kəndində uşaqlığım. Orada yaşamışsan, hə? Hə, yəni orada... Neçə yaşına gəlmişsin ora? Deməli, orada mən, yəsənində, belə deyim, 11-12 yaşıma kimi orada olmuşuq. Ondan sonra gəlmişsin Bakıya? Ondan sonra Babəkdə, yəni 90, belə deyim də, 96-dan... Babək prospektində. Bakı şəhərində yaşasın. Bakı şəhərində. Görürsünüz, adamın xatirələri var. İstanbul mənə çatmadı. İstanbulda nəsə oğlan var, elə bir ora gedir çıxır. İstanbul doğrudan da elə bir gözəl şəhərdir ki, yəni insan... Niyə bir il yaşamaqla nə xatirə olacaq o? Yox, yaş... Elə bilin ki, uşaqlığımı İstanbulda yaşamışam. Yox, yaşamaq... Keçən getmişdiniz İstanbulda. Doğrudan belə bir şey var. İstanbulda indi gedənlər bilir də. Yəni, nə mənada? Mən bildim xanımlar demək istəyir. Yəni ki, orada, o demək deyil ki, orada gedib illərlə yaşayasan. Yəni, elə bir, məsələn,
biz orada 2-3 dəfə olmuşuq ansambl şəklində. Məsələn adam istəyirsən ki bir də olasan orada. Yəni nəsə adama biraz hə doğma gəlir. Bəli, bəli. Ona görə yəni amma mən sizə bir söz deyim, Rəhman qardaş və qonaqlarımız indi Vüqar da İstanbula tez-tez gələn Türkiyənin xalq artistidir az qala adam. Mən Türkiyəyə getdim, bir iki dəfə getmişəm də. Heç bəyənmirdim də. O İstanbulun o Taksim meydanını bəyənmirdim. Qıraqları bəyənirdim. Taksim çox qarmaqarışıq. Sənlə eyni fikirdə. Xatirəm qalmadı mənim orada. Taksim ümumiyyətlə ilk dəfə yəni gedənlər üçün ümumiyyətlə çox qarmaqarışıq bir məkandı, yerdi. Mən də çox bəyəndiyim bir yer deyil. Amma orada mənim bir yaxın dostum var, deyir. İstanbul elə bir şəhərdir ki, bura öyrəşmək biraz zaman alır. Ancaq öyrəşəndən sonra heç harda yaşaya bilmərsən İstanbulda. Mənim dostlarım da var orada. Deyir, qopub gələ bilmirik bura. Bilmirəm nədir, nə bağlıqdır. Cibləndə bir mat bulmurum. Amma sən getdiyin yer sıx olan yerlərdir. Amma elə yerlər var ki, həqiqətən çox getdim, huzurlu da olur. Gəldim, xatirələrim var. Olar. Reklamların zamanıdır. Bizim xatirələrimizdə, yaddaşımızda qalan reklamlardır ki, daima bizimlədir. Reklamlar! Sponsorumuz Medican Hospital'a təşəkkürümü bildirəcəm. Əziz həmvətənlərimiz, əsasən də cənubda yaşayan azərbaycanlılarımız. Buyurub, Lənkərana getdiyiniz zaman, elə cənub zonasında olduğunuz zaman, nas azlığınız varsa, xəstəliyiniz varsa, ən cüzi və ən ağırından belə gedib Lənkəranda tam mərkəzdə yerləşən Medican Hospital'a müraciət edə bilərsiniz. Ən müasir son avadanlıqlarla təmin olunub və peşəkar həkimlər çalışır. Qan analizini tez bir zamanda cavabını almaq istəyirsinizsə və istəyirsiniz elə həmin müddətdə də tez zamanda cavab versinlər, qan analizlərini, laborator analizlər mümkündür. Rentgen, MRT və daha sonra hamilə xanımlar və daxili orqanlarında problem olanlar buyurub müraciət edə bilərsiniz. Mədə bağırsağınızda problem varsa, onları tez bir zamanda aradan qaldıracaqlar. Fizioterapiya sizin üçün orada tez bir zamanda peşəkar, savadlı bir həkim əyləşib sizi müalicə edəcək. Siz də gedib müraciət edib sağlamlığınızı Medican Hospital'da tapa bilərsiniz. Medican Hospital Lənkəran şəhərində yerləşir. Təşəkkürlər Medicana. Təşəkkürlərim var. Çin Təbabət Klinikası. Çin Təbabət Klinikası da Bakı şəhərində yerləşir. Əziz bizə baxanlar, Çin Təbabəti bilirsiniz, dünyaca məşhur bir təbabətdir və hər kəs istəyər ki, Çin Təbabətindən istifadə eləsin, sağalsın. Orada bilirsiniz, dərmanlar yoxdur, sırf əlləri ilə və orada onların özünün xüsusi müalicəvi üsulları var ki, banka qoyulmadı və yaxud da ki, iqla terapiyadır, iğnə batıraraq da müalicə edirlər. Gəzməyən insanlara tez bir zamanda yürüş bəxş edirlər, ayaqlarına sağlamlıq bəxş edirlər. Mən orada oldum, gördüm, şahid oldum. Uşaqlarda əlillik, rəxitlik və yaxud da böyüklərdə sonra hansısa bir problem varsa tez bir zamanda Çin Təbabət Klinikasında çalışan peşəkar həkimlər aradan qaldırır. Hər xəstəyə yanaşma üsulu var. Hərrənin öz gününə uyğun seanslarla müalicə və müayinə aparılır. Təşəkkürlər Çin Təbabət Klinikasına. Təşəkkürlərim var. Bizim ev Mebe şəhəri Azərbaycanda və Qafqazda nömrə 1-dir. 110 min kvadrat metrə əhatə edən bizim evə müraciət edə bilərsiniz. Toylar başlayıb, cehizlik almaq istəyən xanımlar, yataq, qonaq, mətbəx, divan, kreslo, uşaq mebelləri nə istəyirsinizsə bizim evdə cəmləşən bütün mağazalardan əldə edə bilərsiniz. Xüsusi endirim kampaniyaları var. Kreditlə də tək şəxsiyyət vəsiqəsi ilə yerindəcə əldə edə bilərsiniz. Bizim ev sizin evinizi gözəlləşdirəcək tək və yeganə məkandır. Ulduz 51-15 əlaqə nömrəsidir. Hörmətli tamaşaçılar, bugün gördünüz bizim dekorumuz bir şirkət tərəfindən ərsiyə gətirildi. Əfqan oğlu reklam müraciət edə bilərsiniz. Nəinki televiziyanızda veriliş açırsınız, dekorlar düzəldirsiniz, obyektləriniz, ofisləriniz, evlərinizdə belə dizaynların verilməsi, təmir işlərinin aparılması, möhtəşəm reklam işləri var ki, onları apara bilərsiniz. Dekor işləridir. Evlərinizin dizayn və təmiri, ustaların özü də belə. Orada bizim Əfqan oğlu reklam şirkətində ustalar var, peşəkar ustalar çalışırlar, dizayn verirlər. Bir sözlə, siz o gözəlliyi elə bugün necə gördük biz, siz də evinizdə, o obyektlərdə və ofislərinizdə görə bilərsiniz. Bizim adımızdan zəng eləsəz, Nəğməli Dünya verilişində gördük, zəng eləyirik, evimizi təmir elətdirmək istəyirik. 30% sizin üçün endirim elə Əfqan oğlu reklamda olacaq. Ha ha ha!
Reklamlardan qayıtdıq. Vüqar Rüstəmov, sənin oxuduğun tərzdə düşünürsən kimsə var yoxsa yox? Əlbəttə çox var. Ya indi var, türk mahnıları oxuyan ən qədər, nə qədər istəyirsən. Sırf sənin oxuduğun tərz, səndən sonra dedilər ki, baxın, o oğlan İbrahim Tatlıses'i daha çox xatırladı. Bir vaxtlar var idi, kim səs götürmüşdü özünə, nə idi o Azərbaycanlı oxuyan, Türkiyədə də getdi oxudu. Rəşad Altınsəs. Ondan sonra sənin dedilər ki, Vüqarın səsi daha çox bənziyir. Sən oxuduğun tərzdə var elə biri? Azərbaycandan söhbət. Bəli. Mənim tanıdığım Rəşad var, sonra nə bilim, Elmir Qəhrəmanov var, çox köhnə oxuyandı, o da mənim çox bəyəndiyim, xoşladığım oxuyanlardandır. Sonra özünü tanımadığım çox var, bəlkə də yəni, o papaqatda olan nə qədər gözəl istedadlar var ki, hansı ki fürsət yox, tapa bilmirlər, imkan yoxdur, çıxa bilmirlər, ancaq mən inanıram ki, Azərbaycanda ümumiyyətlə istedadlar ölkəsidir, mən inanıram ki, çox var. Var. Əli, üzə çıxmalar, amma var. Günay xanım, gün sevənsiz gün çıxması, o havaları, günlü havalar. Sevirəm, bəli. Bilirsiniz də, o yay aylarında və yaxud da elə indinin özündə elə bir yay kimi bir havalar kesin. Gün çıxmasa, insan biraz nəsə darıxdırıcı olur. Nə? Bəs Günay kiminsə həyatında çıxmasa necə olar? Hələ çıxmayıb da, hələ ona görə, yəni çıxmadığına görə bir şey deyəmərəm. Sevməmsiniz heç? Bu ya elə bir mövzudur ki, mən bundan bağlı. Heç mi aşık olmadın kız? Olmamsan? Ya bundan bağlı danışmaq istəmirəm. Olub. Oxuyursunuz, həm toyları demirək, toy mahnıları heç. O lirik bu musiqilər var ki, insanı düşündürən. Nəyəsə qulaq, məsələn, sizdə indi Baloğlan Əşrəfovun repertuarından oxudunuz, amma Vüqarın mahnısı lirik idi. Aycun xanımla da duetiniz olmuşdu həmin mahnını. Mənim verilişimdə oxumuşdunuz. İnsan nəyəsə düşünür, hansısa xatirələr, hansısa bir nəyəsə bir gedir də, aparır. Bəs siz özünüz oxuyanda nə düşünürsünüz? Hə? Nə düşünürsən ya özünü oxuyanda? Özüm ən çox lirik oxuyanda özümə qapanıram. Qapanırsan, başa düşdüyü. Bəs nə düşünürsən? Yəni ki, lirik oxuyanda, ümumiyyətlə, lirika elə bir musiqidir ki, istər-istəməz kim dinləyirsə özünə qapanır. Yəni, əhval ruhiyyəsi bir qədər düşür aşağı. Həyat yoldaşı varsa həyat yoldaşını düşünür ki, görən indi nə inir, haradadır. Yox, mən elə şeylə... Sevdiyi varsa sevdiyini düşünür. Xeyr, məndə elə şeylə yoxdur. Və yaxud da ki, itkilər varsa itkiləri düşünür. Yox. Nə ümumiyyətlə, insan oxuyanda necə itkilərini düşünə bilər? Məsələn, orada ayrılıqdan falan bir söz varsa... Hə, sevgi barəsində deyirsiniz. Sevgidən, bəli, bəli. Yox, mən elə hisslər məndə yaşamıram. Günay xanım, oxuyanda nə düşünürsünüz? Siz də oxuyursunuz. Oxuyanda xaric oxumamağa çalışmağı düşünürəm. Onu studiyada düşünmək lazımdır. On gəlib səhnədə düşünürsən, sən səhv edirsən. Sən fonoqram oxuyanda, əgər xarici düşünürsən, sən onu studiyada düşünməliydin artıq. Fonoqram oxuyanda da fikirləşəm, necə görsənirəm, görəsən, hansı hərəkət eləsəm daha yaxşı görsən. Əhli kef adamsan. Nə var, belə yaşamaq? O mənim nənəm bir söz vardı. Beş alacağım var, yox bir verəcəyim yox, nəsə belə bir şey. Yaşayırsan da ölsün. Halal olsun. Vüqar, indi populyar kimə deyirlər ki, o adam deyirlər, populyar kimdir o? Ümumiyyətlə, iki cür populyar var mənim nəzərimdə. Biri var, efir xatirinə olan populyar, hansı ki, hər gün efirdədir, hər gün efirdədir, hər gün gündəmdədir, ancaq sənətlə yoxdur. Yəni, siması olaraq, sima olaraq, ya da nəyəm, elə əvvəldən efirdə olub, bu insanı heç nəyə görə yox, prosto elə efirə görə tanırlar. Biri də var, heç efirə çıxmır, ancaq sənətlə, məsəl üçün, adı çəkilən kimi deyir, ha, tanıram, yaxşı ifaçıdır, yaxşı sənətkardır falan. Yəni, belə, populyarlıq mənim üçün bu iki kateqoriyadır. Tarixə düşür o populyarlıq? Birinci dediyim yox, düşmür. Sabun köpüyü kimidir, yəni böyür-böyür, sonra da olur bir su. Ancaq ikinci dediyim tarix durduqca, əlbəttə onun zapsı, belə deyəm, səs yazması, gələn, eşilən kimi, filan kəs də əli oxuyandı, adı çəkilən kimi deyirlər ki, gözəl oxuyandı. Dəfələrlə mən çox ad çəkə bilərəm, yəni çox sənətkarların adı çəkə bilərəm ki, yəni adı çəkilir, efirdə yoxdur, ancaq
bu insan ad çəkilən kimi deyir ki, sənətkardır. Yaşayır da bu tarixdə yaşayır. Hər birinizdən soruşacağam o ifadə səhnədə əlinizdə mikrofonlar tutursunuz. Düzdür? Oxuyanda fikrinizi satın. Fonoqram oxuyanda da canlı oxuyun. O mikrofon sizinlə bərabərdir. Sizin çörək ağacınız. Təkcə siz yox, elə indi siz burdasınız deyə soruşuram. Sizcə sizin o çörək ağacınız dili olsaydı sizə nə deyərdi? Hə, o mikrofon dil olsaydı, ay müğənnilər, ay müğənnilər. Nə deyərdi sizə? Məncə, mikrofon dili olsaydı, yəni mən özümdən götürürəm, başqa işimdən götürmürəm. Deyərdi ki, çox sizə çox minnətdaram ki, belə savadlı musiqilər ifa edirsiniz. Aha, sizə təşəkkürünü bildirər mikrofon. Günay xanım sizə nə deyərdi? Çox maraqlı sualdır. Yəni mən sizə verişə gəldim, həmişə belə bir az şeylə gəlirəm ki, aylıq görəsən nə soruşacaq, nə deyəcək. Nə soruşdum? Nə deyər mikrofoncu Günay? Ay Günay, ged aktrisalığı belə, yoxsa deyər ki, elə əla oxuyursan? Deyər ki, yaşa, yarat, başqalarına əski deysən, hamı yaşayır, yaratır. Qar sənə nə deyər? Tək sən səsləməni deyər, nə bilim. Deyər, yaxşı ki, varsa Allah sanı sağlayasın. Oxuyursan. Yaxşı ki, məndən türkün, məsələn, sən istifadə edirsən. Yaxşı ki, sən tutmursan elə mənim. Ay, sağ ol. Gözəl sualdır, maraqlı sual. Bıraxma məni, elə deyək. Sənə ən çox verilişim buna görə çox sevirəm. İbrahim, özünə məxsus sualların, özünə məxsus bir formatım var. Gələn verişə bir mikrofonu danışdıracağım sizin üçün. Doğrudan deyirəm, onu da eləyəcəm. Bir dublaj eləyərim, mikrofon danışar, görə elə nə deyirəm. Günay xanım, sözlər soruşacağım, onun mənasını deyəcəksiniz. Sırf siz bilməsəz, sağınızdan, solunuzdan kömək istəyə bilərsiniz. Belə üzbəyüzdən də kömək istəyə bilərsiniz. Başlayaq, sözlərin mənasını mənə deyirsiniz. Çömçə. Azərbaycan dilində çömçə. Nə deməkdir çömçə? Çömçə qazandan, yəni qaşığın daha dərin bir formasıdır da, qazandan yemək götürmək üçün istifadə olunur. Belə başı belə yumru olur, hə? Odur da. Çömçə deyil. Odur? Odur, odur. Hə, bilirsiniz. Münaqişə. Münaqişə mübahisə kimi bir şeydir də, yəni ki, arada narazılıq, çəkişmə, didişmə. Münaqişə. Səhəng. Səhəng qədim... Hansıdır o? Bilirəm, qədimdir, hansıdır? Qədim bir alətdir. Su daşıyırdılar da, çiyində su daşıyırdılar. Qızlar bulağa gedirdilər, oğlanlar dayanırdı bulağın yanında, səhənglə gedən qızlara baxırdı o vaxtı. Qığılcım? Qığılcım aşk. Aşk da, yəni o. Qığılcım da, yəni ki... Elektrik. Aşkda da ola bilər, amma belə də elektrikdə də bilirsiniz. Sən hara gətirəm aşk, sən aşk yaşayan adamsın, bilirsən qığılcım aşkda olur. O aşk. Məmləkət. Vətən. Vətən. İpəzor. Onu eşitmişəm əslində. Nədir o ipəzor? Məncə şeydir, paltarlara vurulan sancaq var, odur deyəsən, düzdür. Səhv eləmirəmsə. Paltar asan da belə. Aha, belə. Qora. Nə? Qora. Qora? Qora. Qora. Qora, onu bilmirəm ya. Nədir? Nədir qora? Yaqut xanım, Bakıda böyümüşsünüz siz. Qora, nədir o? Necə? Qora. Qora. Nədir o? Abqora. Nədir qora? Nə? O nədir elə? Birinci səfərdə tamaşaçılar köməkləyir. Vallahi. Sən demə mənimlə. Yuqar sən demə. Birinci səfərdə eşidirəm qora. Qora, yəni kal üzüm mənasındadır. Kal üzümə qora deyilir. O hansı bölgən? Elə Azərbaycan lüğətində olan bir şeydir. Azərbaycan dilidir. O bölgələr var, onlar deyilir. Yaxşı, Günay xanım. Zəncir bənd. Zəncir elə. Bilmirəm nə olduğunu, amma təxmini düşünürəm ki, pərdədən asmaq üçün istifadə olunan bir şey deyil. Yox. Yaxşı, növbəti, dabankeş. Rusca deyim, rajok. Rajok. Bilirdiniz dabankeş? Bilirdiniz dabankeş? Mən elə rajok. Mikrofona.
Yox, mən elə anca arajok deyə müraciət eləmişəm. Bilmirdim Azərbaycan dilini. Mən elə əvvəldən davankeş demişəm. Davankeş demişəm. Ha olsun. Sən Azərbaycan dilində düzgün danışan adamsan. Bu gün öyrəndim inan. Ya bilmən bəlkə evdə arajok sözü yox. Davankeşimi ver, oradan ayaqqabımı geyinim. Sonra işığı söndür əvəzində də elektrik cərəyanını ayırın falan deyir yəqin. Elə? 100 saat. Evdə mədən həyat yoldaşım elektrik cərəyanını söndür, mən yatım. Belə danışmalı atım. Hə, ifaya keçid alaq. Yaqut xanım. Nə oxuyacaqsınız? Gəlsin mahnı oxuyun onda. Gəlin bura. Güvənəmən sərvətimə, malıma. Umudum yox bu gün ilə yarına. Toprak beni de basacak bağrına. Adaletin bu mu dünya? Ne yar verdin ne mal dünya? Kötülerinsin sen dünya, iyileri öldüren dünya. Adaletin bu mu dünya? Ne yar verdin ne mal dünya? Kötülerinsin sen dünya, iyileri öldüren dünya. Gelip geçti kapımdan ve bu gelip giden var mı yolundan? Kimi fakir, kim ayrılmış yarından? Adaletin bu mu dünya? Ne yar verdin ne mal dünya? Kötülerinsin sen dünya, iyileri öldüren dünya. Adaletin bu mu dünya? Ne yar verdin ne mal dünya? Kötülerinsin sen dünya, iyileri öldüren dünya. Kimi mecnun gibi dağda dolaşır, kimisi de ölüm yok gibi çalışır. Kimi meteliksiz, kimi milyonlara karışır. Adaletin bu mu dünya? Ne yar verdin ne mal dünya? Kötülerinsin sen dünya, iyileri öldüren dünya. Adaletin bu mu dünya? Ne yar verdin ne mal dünya? Kötülerinsin sen dünya, iyileri öldüren dünya. Adaletin bu mu dünya? Ne mal verdin ne mal dünya, kötülerinsin sen dünya, iyileri öldüren dünya. Adaletin bu mu dünya? Bravo! Bir daha. Yaqut Nəriman, teşekkürler size. Adaletin bu mu dünya okudunuz? Mən sizə təşəkkür edirəm. Çox dünyanın ədaləti yaxşıdır yoxsa yox? Ədalətsiz davranır bəzən. O da olmasa həyatın maraqı olmaz axı. Hər şeydən yəni hər şey falan adamlar. Hər şey gözəl olsa onda nə maraq olar həyatın? Dostunuz kimdir həyatda? Bacım Şəlalə. Bacından başqa? Heç kim. Bacından zəng eləyək. Eləyək. Harda darda olsan zəng əlindən tutur səni, yoxsa yox? Əlbəttə ki. Axı, ben bayaq qeyd etdim sizə, o mənim ikinci anamdır. İkinci anamdır? Bəli. Mən telefonla yığacam. Yaxşı. Zəng eləyək. Eləyək. Kömək istəyəcəyik. Nə, deyəm, biraz pul gətsin, gedək yiyib içməyə. Gözə görəm, mən bunu ada necə yazmışam? Topamıram ki. Şəla... Aa, yazma... Şəla...
Maşallah. Xətrini çox istəyirəm bacının. İstəməli qızdır. Yapışdırma da, subay deyil, onu da almayacaq. Yox, mən sizə almaq mənasında demədim ki, şükür Allah, onun artıq oğlu evlənməlidir. Doğrudan həqiqətən Xətrə əzizdir. Çox sağ olun. Və özünə hörmət eləməyə bacaran adamdır. Çox sağ olun. Danışaq görək də. Qarşı. Şəlaləm mənim. İndi oxuyacaq. Sən... Şəlalə xanım, salam. Salam İbrahim Bey, salam. Sizə iradım var, birinci iradım odur ki, niyə Zəngimsəldə Yaqut Nərman mahnısı deyil? Yaqut Nərmanın mahnısı, gələn əsli olur inşallah. Var, Zəngimsəlim var. Var. Bilirsiniz də, Yaqut xanım mənim verilişimdə hal-hazırda qonaqdır. Deyir ki, mənim ən yaxın dostum Şəlalə Nərimandır. Bacım yəni, bacım. Biz də bəli. Deyir, nə lazımdır, kömək lazımdır, yəni Şəlalə tez bazar həll eləyə bilər. Ürəyiniz nə istəyirsə? Mən hal-hazırda studiyaya, biləcəm ki, sən əsl bacısan. Çox demirəm, çox demirəm, bir 500 manat pul gətir. 500 manat? Kartdadır, problem yoxdur. Kartdan çıxart gətir, mənə nağd şəkildə, bax, onda deyərəm ki, bax, dostun sənə köməyimə çatdı. 500 manat gətirirsən, bax, bu studiyada təqdim edirsən bacıva, mənə yox, bacıva. Qoy baxım, indi axı uzaqdayım Zahim bəy, amma qoy baxım. Karta ata bilərsən? Bəli, kartdan karta. Mən sizi studiyada gözləyirəm, yaxşı. 500-dən görün, gücünüz nəyə çatır gətirərsiniz, bir dənə də tort alıb gəlirsiniz studiyaya. Dosta yardımdır, bax, gəldiniz, gəlmədiniz, vəssalam, dostluqdan çıxacaqsınız. Vaxtımız nə qədər alıb, rejissorumuzdan soruşun, vaxtımız nə qədər qaldı? Mən çata bilməyəcəm, axı. Çatarsan. Buradan buradda, yarım saada buradasan. Gəl. Olar ki, tort alım göndərim. Xeyr, özünüz gətirin. Yaxşı. Vacib deyil səhnə geyimində, ev geyimində qaça-qaça gəlin. Tamam, gözləyirəm sizi. Oldu, sağ ol. Təkcə tort yoxu, pulla da gəlin. Oldu, sağ ol. Görək də, gələcək. Yaxşı. Heç borca pul istəmirsən bacından? Yox. Heç vaxt? Heç vaxt. Səndən istəyir o? Yox. Heç vaxt. Nə gözəl yaşayışdır. Maşallah. Maşallah olsun. Deməli, dostlar, Vüqar Rüstəmov, tut bunu, bu sənin, bu sizin. Görürsünüz, sözlər bu mahnılarda hərfləri çıxartmışıq. Bunun hərəsi ayrı-ayrı mahnıdır, Vüqar. Birinci, ikinci, üçüncü mahnılar. Hansı mahnını alındırmaq olar? Düşünün, görək. Hə. Mən sizə köməkliyi göstərəcəm. Oxuyanda da bu mikrofona canlı ifa üçün Vüqar, onu da siz götürərsiniz. Deməli, birinci mahnımız... Aha. Bu da mahnıdır. Bəli. Ayrı-ayrı usta mahnılardır. Yox, bu bir mahnıdır. Bu bir mahnıdır mı? Aha, düşünün, görün, hansı mahnı olar o? Bax, birinci mahnı çox sevilir. Xalq və... Hər ikiniz eynidir. Hər ikiniz eynidir. Birinci mahnı, baxın Vüqar, səndə də baxım görüm, eyni mahnılar olmalıdır. Baxım. Bəli, eynidir. Çox müğənnilərimiz oxuyub. Rəşid Behbudov bunun ifasında çox sevilib. Aha. Hansı mahnı deyin görüm hələ? O düzdür. Aha, oxu görüm. Aha. Aha, bu odur. Bazen. Hemen mahnı oku. Bahar küreği.
İlk mahnı düzgün tapdınız. İkinci mahnı, o da bizim klasik estrada və Şövkət xanım da oxuyub o mahnını. Bəlkə də yanılıram, amma Şövkət xanım oxuyub o mahnını. Və bizim Azərbaycanda elə xanəndələrimiz, estrada ifaçılarımız çox oxuyub o mahnını. Dinləməlisiniz. Aha, düzdür. Haradan bildin? Oxu. Əvvəldən başlayın, oxuyun, axırı qəbul çıxacaq. Dayan sözümü kəsmə, səbir yol tələsmə, haray səs ver səsimə, dinlə məni sevgilim, dinlə məni sevgilim. Dayan sözümü kesme, səbir yol tələsme, haray səsdir səsimə, dinlə məni sevgilim, dinlə məni sevgilim, dinlə məni sevgilim. Üçüncü, sonuncu. Üçüncüsü bu da klasik estradamız. Bəli, klasik estradamızdan. Çox sevilir. Külək, yel. Orada saçlarına güldüzüm var. Mahnı küləkdən, yeldən bəhs edir. Günay xanım. Günay xanım necə kömək edirsə, aləm qarışıb bir-birinə. Bilmədiniz? Gözdə, gözdə. Hə? Deməli, Samir Cəfərov oxuyub, duet oxuyub. Gözüm yoldadır, qulağım səsdir. Xeyr. Danışan nobisi mi? Yo, o deyil. Duet oxuyub. Nurlan Təhməzli ilə. Ha, sən yerlərdə. Bəli. Ola, sən yerlərdə. Da, onu yazdımsa sən ilə. Dağları duman alanda, gözüm yollarda. Gözüm yolda kalmasın mı?
Təşəkkürlər. Möhtəşəm. Vüqar Rüstəmov. İndi söz İfana keçid alaq. Bu rubrikada əlaydınız. Hər ikiniz də Günay xanım da bir ora boylandı, bura boylandı. Sizə yardım elədi. Hələ öyrənir də Günay xanım elə. Sizə yardımlarını əsirgəmirdi. Buyurun, Vüqar Rüstəmov oxuyur dostlar sizin üçün. Dostlar. Vüqarla rəqs eləyən Günay Prizadə idi dostlar.
Möhtəşəmsiniz. Günay xanım da sağ olsun, mənə müşahidə elədi. Siz də sağ olun, çox gözəl ifadə. Mahnı klip çəksən, Günay xanımı mütləq şəkildə özündə tərəf müqabilə kimi istifadə edə bilərsən. Günay xanım, gəlin bura. Bəli, gəlin. Deməli, mən sizə şəkillər göstərəcəm. Sizə göstərməyəcəm. Tamaşaçılar görəcək, burada olan musiqiçilər və ifaçılar görəcək, siz görməyəcəksiniz. Mən sizin arxanızda dayanacağım, siz üzü kameraya dayanırsınız, çönüb mənə baxmırsınız. Və siz görmədiyiniz şəkildə ifaçılar haqqında mənfilərini deyəcəksiniz, hərdən müsbətini deyəcəksiniz. Görək hələ o adamın haqqında düz çıxır o, yoxsa yox? Özümdən deyin. Bilməyəcəksiniz şimdi. Yox, yox, mənfiləri, müsbətləri nə qədər istəyirsən deyək. Hamı haqqında deyə bilər müsbət. Müşfiq, dostlar, deməli, həm mən görünürəm, həm də Günay xanım, siz görməyin. Günay xanım, nəhə, üzünü hara qoyur? Günay xanım, bəlkə üzünüzü belə tutarsınız. Belə dayanım. Hə, elə deyən. Elə deyənin. Amma danışın da. Danışım, yaxşı. Bəli, görmədiyiniz. Aha, elə deyən. Hə, başlayayım mən danışmağa artıq. Hə, indi tamaşaçılarımız görür şəkil artıq. Kim ola bilər bu? Mənfilərindən deyin görüm. Yəni, heç bir fikrim yoxdur, çünki heç bir ipucu vermirsiniz, amma yəni mən deyirəm, yaxşı insandır, yaxşı ifaçıdır. Müsbətlərin bildik, mənfisi. Hə, mənfisini deyim. Bəli, mənfi nə qədər istəyirsiniz? Mənfi xasiyyəti çox ürək açıqdır. Mənfisi, yox, müsbətdir. İnsanlara çox etibar eləyir, güvənir. Aha. Standart cavablar verməyin, nə belə fərqli cavab verir? Necə? Standart cavablar verirsiniz, hamı verəcək. Xətirlərinə dəymək istəmirəm. Yox, xətirlərinə dəymişsən, sən görmədiyin adam haqqı, gördüyün adam haqqında danışmırsan ki. Yaxşı, borc verməyi sevmir. Aha, bəlkə də, ha-ha. Sonra yaxınlaşın. Aha, sonra... Çox yiyir, yoxsa yox? Çox yiyəndir. Çox yiyir, hə, çox yiyir. Aha, sonra... Aha, sonra? Süfrədə heç nə qoymur da, yəni, məclisə filan gedəndə. Düzdür, sonra? Mənfi deməliyəm yenə də. Bəli, mənfilərini. Mənfi. Arada xaric oxuyur. Aha, xaric oxuyur, sonra? Studiyaların pulunu kəsir. Kimin? Studiyaların pulunu kəsir. Hə, yəni, mahnını aranjman eləyəm, pulunu kəsir. Hə, kəsir pulunu. Çön, gör hələ, o düz deyirdin bu haqda. Telli borçalı. Yəni, üzr istəyirəm, Telli xanımın olduğunu mən bilmirdim. Təbii ki, bu bir zarafat olduğuna görə. Kesin ora, kesin ora. Ümid edirəm ki, inciməz Telli xanım mənlə. Hə, bəs bu ifaçının mənfisini deyin. Mənfisi... El şənliklərinə çox baha gedir. Aha. Amma... Aha, bəydi amma, deyək də, bəy ifaçıdır. Aha. Kişi müğənnidir. Sonra? Sonra bəy ifaçıdırsa, el şənliklərində yanındakı ifaçıya daha çox yəni, oxumasına yer verir. Aha. Özü dincəlir biraz. Özü dincəlir, özü oxumur. Aha. Sonra? Sonra. Necə, da... ümumiyyətlə, necə müğənnidir bu bəy ifaçı səncə? Yaxşı, oxuya bilir, oxuya bilmir. Yaxşı ifaçıdır. Müsbət deməliyəm, mənfi deməliyəm. Yo, oxuya bilir, oxuya bilmir. Oxuya bilir, yaxşı oxuyur. Qəşəng səsi var. Sonra? Nəvələri var, yoxdur? Nəvələri yoxdur. Yoxdur, ha, yoxdur. Mənfisi də görün, bir dənə mənfi də göstərəcəm. Bir dənə mənfi deyim. Keçəldir. Keçəldir. Bəlkə də tüşəkdir, ha, Rəhman? Olar da, bəlkə də nə bilir? Əkdirib də demir, prosta efirdə demir. Əlikram Bayramovdan söhbət gedirdi. Dedim də efirdə az qalıb da, biraz qalıb başında. Birini də denə, bəs salam, bəs edir. Bu şəkildən hamısını göstərməyəcəm sənə. Yox, xanımdır, bəydir. Hə, bu xanımdır. Buyur. Xanımdır. Mənfilərindir, xanım. Mənfilərin deyim. Oxuya bilir, oxuya bilmir. Oxuya bilir oxumağına. Amma ki, məclislərdə, məsələn, gələn qonaqlara imkan vermir də söz versinlər, onları yubadır. Aha, gecikdirir. Gecikdirir, bəli. Sonra? Salam vermir, məsələn, gələn qonaqlara. Biraz yuxardan gedir. Biraz özünü, bəli, aha, yuxardan aparır. Sonra? Sonra. Sonra nə var, mənfi? Ağlıma gəlmir. Valla, mən o qədər saçı uzundur, qısadır. İnsana. Saçları necə olur? Saçları qısadır. Qısadır. Necə düzəldir, necə yığır?
saçlarını kulatka eləyir. Kulatka eləyir, hə, yığır həmişə. Geyimləri yani, necə olur? Açıq olur, qapalı olur? Geyimləri zərli olur, zərli zibalı. Fərqli olur, yəni, yoxsa zərli? Zərli zibalı, yəni biraz daha türklər demiş şanşalı geyinir. Hə? Hı-hı. Elədir. Şehrzad da yazır. Ola bilsin. Elza Seyidcahan idi. Dostlar, və İnciməsində mənə görmədiyiniz şəkillər haqqında, insanlar haqqında fikir bildiririz, təbiidir. Rəhman Cəbrayılın ifasıdır. İndi isə biz sakit olaq, Rəhman ifa eləsin, qulaq asaq. Buyur, Rəhman. Oh,
Sponsorumuz Medican Hospital'a təşəkkürümü bildirəcəm. Əziz həmvətənlərimiz, əsasən də Cənubda yaşayan Azərbaycanlılarımız. Buyurub, Lənkərana getdiyiniz zaman, elə Cənub zonasında olduğunuz zaman, nas azlığınız varsa, xəstəliyiniz varsa, ən cüzü və ən ağırından belə gedib Lənkəranda tam mərkəzdə yerləşən Medican Hospital'a müraciət edə bilərsiniz. Ən müasir son avadanlıqlarla təmin olunub və peşəkar həkimlər çalışır. Qan analizini tez bir zamanda cavabını almaq istəyirsinizsə və istəyirsiniz elə həmin müddətdə də tez zamanda cavab versinlər, qan analizlərini, laborator analizlər mümkündür. Rentgen, MRT və daha sonra hamilə xanımlar və daxili orqanlarında problem olanlar buyurub müraciət edə bilərsiniz. Mədə bağırsağınızda problem varsa, onları tez bir zamanda aradan qaldıracaqlar. Fizioterapiya sizin üçün orada tez bir zamanda peşəkar, savadlı bir həkim əyləşib sizi müalicə edəcək. Siz də gedib müraciət edib sağlamlığınızı Medican Hospital'da tapa bilərsiniz. Medican Hospital Lənkəran şəhərində yerləşir. Təşəkkürlər Medicana. Təşəkkürlərim var Çin Təbabət Klinikası. Çin Təbabət Klinikası da Bakı şəhərində yerləşir. Əziz bizə baxanlar, Çin Təbabəti bilirsiniz, dünyaca məşhur bir təbabətdir və hər kəs istəyər ki, Çin Təbabətindən istifadə eləsin, sağalsın. Orada bilirsiniz, dərmanlar yoxdur, sırf əlləri ilə və orada onların özünün xüsusi müalicəvi üsulları var ki, banka qoyulmadı və yaxud da ki, iqloterapiyadır, iynə batıraraq da müalicə edirlər. Gəzməyən insanlara tez bir zamanda yürüş bəxş edirlər, ayaqlarına sağlamlıq bəxş edirlər. Mən orada oldum, gördüm, şahid oldum. Uşaqlarda əlillik, rəxitlik və yaxud da böyüklərdə sonra hansısa bir problem varsa tez bir zamanda Çin Təbabət Klinikasında çalışan peşəkar həkimlər aradan qaldırır. Hər xəstəyə yanaşma üsulu var. Hərrənin öz gününə uyğun seanslarla müalicə və müayinə aparılır. Təşəkkürlər Çin Təbabət Klinikasına. Təşəkkürlərim var Bizim Ev Mebe şəhəri Azərbaycanda və Qafqazda nömrə 1-dir. 110 min kvadrat metrə əhatə edən Bizim Evə müraciət edə bilərsiniz. Toylar başlayıb, cehizlik almaq istəyən xanımlar, yataq, qonaq, mətbəx, divan, kreslo, uşaq mebelləri nə istəyirsinizsə Bizim Evdə cəmləşən bütün mağazalardan əldə edə bilərsiniz. Xüsusi endirim kampaniyaları var. Kreditlə də tək şəxsiyyət vəsiqəsi ilə yerindəcə əldə edə bilərsiniz. Bizim Ev sizin evinizi gözəlləşdirəcək tək və yeganə məkandır. Ulduz 51-15 əlaqə nömrəsidir. Hörmətli tamaşaçılar, bugün gördünüz bizim dekorumuz bir şirkət tərəfindən ərsiyə gətirildi. Əfqanoğlu reklam müraciət edə bilərsiniz. Nəinki televiziyanızda veriliş açırsınız, dekorlar düzəldirsiniz. Obyektləriniz, ofisləriniz, evlərinizdə belə dizaynların verilməsi, təmir işlərinin aparılması, möhtəşəm reklam işləri var ki, onları apara bilərsiniz. Dekor işləridir. Evlərinizin dizayn və təmiri, ustaların özü də belə. Orada bizim Əfqanoğlu reklam şirkətində ustalar var, peşəkar ustalar çalışırlar, dizayn verirlər. Bir sözlə, siz o gözəlliyi elə bu gün necə gördük biz, siz də evinizdə, o obyektlərdə və ofislərinizdə görə bilərsiniz. Bizim adımızdan zəng eləsəz, Nəğməli Dünya verilişində gördük, zəng eləyirik, evimizi təmir elətdirmək istəyirik. 30% sizin üçün endirim elə Əfqanoğlu reklamda olacaq.
Şəlalə Nəriman da gəldi. Bax o mahnının sədaları altında. Mikrofon birini də verin mənə. İki bacılar burada. Ona görə ifa etdim ki, Şeyda Bülbülüm harda qaldın? Veriş bitir artıq. Tortunla gətirdi. Çox sağ olsun. Mən biləm. Qaçışdan gəlirdin Şəlalə xan. Xoş gəldin. Bəli, axşamınız xeyir olsun dəyərli qonaqlar. Hər birinizi salamlayıram İbrahim. Səni də salamlayıram. Təbii ki, bilirsən ki, hər birinci gün bizdə çəkiliş olur. İkinci günlərdə biz burada montajda oluruq. Amma dedin nə tər varsan elə gəl. Mən də təbii gəldim. Təbii gəlmisən. Gəldin, tort gətirdin, pulanı bəs. Bax qələbə. Allah. Əsas bu neyini deyir? Bunu çay içdik. Çox sağ ol. Adama qalan budur. Bir, iki. Yo. Üşük göstərsin. Mən bundan. Beş sumat demişdik. Dedim sonra nəyi gücün çatır, amma gətirdin. Bir, iki, üç, dört. 500 manat. Deməli, sus. Bax o tərəfə. Borc istəyib səndən heç. Yaqut, ümumiyyətlə bizim ailədə belə götürəndə borc söhbəti yoxdur. Çünki bizim nəyimiz varsa, büdcəmiz anamızdadır. Başa düşdüm. Borc Bəli. İstəyib sən. Yox, borc istəməyib. Sadəcə dedin ki, Yaqutun ehtiyacı var 500 manata. Mən də durdum, gəldim. Sən istəmirsən Yaqutdan. Mən elə bütün günü başdan ayağa ondan borc istəyirəm. İstəyib. Sən böyüsən. Bəli. Evin böyüsən. İki bacısınız siz? Bəli, iki bacı, bir qardaş. Aha, evin böyüyü sənsən? Qardaşımdır, sonra mənəm, sonra bacımdır. Baldızlıq eləmirsən eşitdiyimə görə. Kimə? Evdə. Kişisinə həyat olar. Mən bütün nəslin ağbirçəyiyəm. Sən nə danışsın? Nə gözəl. Ağbirçəyi 500 manatı gətirdi. Çox Deməli, sağ olsun. Allah xeyir versin, 300 manat sənin. 200 manatdır mənim. Sağ olun, Şəlalə xanım. Alqışlarla yola salaq Şəlalə Nərmanı. Təşəkkürlər. Buyurun Günah xan. Görürsən 300 manat oturduğun yerdə pul qazandırdım sənə. Bəs biz? İstəsən də dostlarla pul. 200 manat mənim də. Gördün gətirdim. Verişimizə artıq vaxtı yoxsa yox. Bu gün gəldiyinizə görə təşəkkürlər. Sizinlə hər şey əla idi. Tortumuz da var. Verilişdən sonra çay da içirik. Şəlalə xanım da burdadır. Elə bizlə bərabər hamımız komanda şəklində oturub ağzımızı şirin eləyərik. Çox sağ ol İbrahim bəy. Mən sizə təşəkkür edirəm dəvətiniz üçün. Ümumiyyətlə bu Dünya TV kanalı mənim üçün çox doğma kanaldır. Yəni bura həmişə mən diqqət mərkəzində olmuşam. Bunun üçün hər birinizə minnətdaram. Allah sizlərdən razı olsun. Hörmətimiz qarşılıqlıdır. Hər biriniz var olaq ki, səni çağırır. Çox sağ olun. Günah xanım çox sağ olun. Mən də təşəkkür edirəm. Çox sağ olun ki, dəvət elədiniz, yada saldınız. Musiqiçilərə təşəkkür edirəm ki, gözəl ifalar elədilər. Bizi gözəl enerji verdilər, feziya belədilər. İnşallah gələn verilişdə oxuyacağam. On demişəm ki, ailə həyatı qurmamış mənim verilişimdə oxumaq olmaz. Ailə həyatı qurmasın sonra. Bəs siz də subayosuz oxumayacaqsınız. Şərtdir. Ailəsi olmayan xanımlar məcazı vermir. Dünya televiziyasının rəhbərliyinə, kollektivinə, hər kəsə təşəkkür edirəm, minnətdaram, çox sağ olun. Təşəkkürlər. Vüqar Rüstəmov, dostum, çox sağ olun. Çox sağ ol, təşəkkür edirəm dəvətin üçün bir daha, minnətdaram. Bir daha xeyirli olsun, uğurlu olsun yeni mövsüm. Təşəkkür edirəm, çox sağ ol. Var olun. Rəhman Cəbrayıllı sevimli ansambl. Mənim dostlarım, sizə də təşəkkürümü bildirəm. Hörmətli tamaşaçılar, sonda Vüqar Rüstəmov canlı ifalarla bitirəcək. Tamaşaçılarımızın çoxusu deyilə İbrahim Tatlısəsdə TikTokda paylaşır o mahnıları ki, oxuyur. İbrahim Tatlısəsindən yalan oxu, nə istəyirsə, yalanı da oxu. Yalan səndən xahiş edir. Yalan olmasın, doğru olsun. Hörmətli tamaşaçılar, özünüzə yaxşı baxın. Sonda hər birinizə təşəkkürlər. Gecəniz xeyrə, inşallah yenidən görüşəcəyik. Buyur Vüqar. Thank you.
seni ben çok sevdim erkekçesine seni ben ah seni ben sana gönlümü verdim ben sana seni senden